başka bir şeydi. Elədir. Sən indi neyini bilərsən ki, bu qız desin ki, mən fikirləşərəm və yaxud da nə bilim, hə desin. Bax, nə nağaraq, nə tər eləyək. Gözəl bir davul ifası eləyə bilərəm. Aysel üçün. Ana, bu davulu neydir, ana? Gəldi, gəldi, əlimə, gəldi. Nə olar? Bütün davul, davul neydir, ana? Sən də şey tap, sənə tapdın özümə. Davul ifalə. Sən başqa şey ifalə. Hə, davul yox. Başqa şey ifalə. Davul çalan... 100 dənə şey var ifaləməyə. Aşı, yaxşı görək sən onu. Davul klarinet zurna. Davul çalandı, başqa... Davul çalandı, gedib o necə klarinet çala bilər və yaxud da necə... Düz demir, hə? Olmaz, nə olar? Davul çalmaq bəyəm qayıbdır. O vaxtı serenada oxuyurdular da, indi, o vaxt dedi, indi, o serenada oxuyan ifaya gəni gücü çatırdı və yaxud da hansı bir... Hə, indi, hər an öz sarıqlıyım. Ayrıla, bir dəqiqə deyəm, çox mən üzr istəyirəm. Bu elə bir məsələdir ki, çox əsas məsələdir. Dur ayağa, zəhmət olmasa. İndi sən burada qıza öz sevgimi bildir. Bildir. Ürəyindən keçənləri qız düzə gün. Ay, gizli o. Düzələmirsən, indi sevgisini... Bildirsin də. Bək həyəcanlıdır, yaxşı deyil də. Buyur, WhatsApp da yazar deyir. Mən WhatsAppım yoxdur. Nə? Ana, yapışıb davuldan ələ. Davul yıxaya bilərdə. Yaxşı, davul, davul. Bir dəqiqədən sən Allah, davulla deyir bu qızın körünü ala bilərsə. Davulla necə təcrübləndirəsən olsa? Ana, hərəkət elə. Sən belə, belə. Gör mən sənə nə boyda imkan yaratmışam, ə? Bu sənin həyatında ən həyəcanlı, ən... Bir gələrəm, deyərəm ki, Aysel xanım, deyən da, ümumidi mən olsaydım sənə yerinə, gəlseydim, gəlib deyərdim ki, şeydir, nədir, ay Aysel xanım, bu mənim qəlbimdə olan hisslər idi. Neçə vaxt idi mən bunu istəyirdim ki, sizə bildirim. Sadəcə belə bir imkan olmurdu. Mən Elgiz bəyə çox təşəkkür edirəm ki, məni qırmadı, mənim xahişimi yerinə yetirdi. Bugün o sizi dəvət elədi və mən istəyirəm ki, milyonların qarşısında sizə öz sevgimi bildirəm. Mən bildirmək istəyirəm ki, sizə... Mən bunu yerinə gör, mənə üzün çörməkdə muskatlarla danışır. Gələ salmışsan məni, sən, dolamışsan məni. Bura gəl, gəl dəyəm burada. Mən sizi sevirəm. Diz burada yerim. Siz, bilməm, sən əli uzadarsan, yoxsa yox. O qədər də önəm daşımır. Və bu şəkildə, indi mən dediklərimi sən təkrar elə, görək nə olur. Elgiz, normalda cəmaat kimisə, indi belə deyək də, sıxışdırma da, kimisə hətta olanda, sevgisi olanda onu etiraf etmək üçün də zaman biraz tərəf olun. Çox sağ olun. Hə, buyurun. Yəni, çəkinə bilərindir, hamı sən kimi ürəkli deyil ki.